إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم يخشى إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد عزيز وديرلي قardeşlerim Allah Teala'dan istəyirəm ki, Allah Teala sizlərə bərəkət versin və Allah sizləri daima xeyirlərə müvəffəq eləsin. Və inşallah yeni bir mövzu, yeni bir kitab götürəcəyik. Allahın izni ilə yəni bu kitabda olan dərsləri elə burada da yəni bir neçə məclisdə tamamlayarıq. Yəni kitab İbn Qayyim Rahimullahın kitabıdır. Şemsuddin İbn Qayyimul Cevziyyə Rahimallahın Əsbəb Şərhus Sadr Yəni insanın köksünün genişlənməsinin səbəbləri Və bu kitaba bir çox alimlər şərh veriblər Bir çox alimlərin şərhi var Və həmçinin Şərh verən alimlərdən Muhammed Əmən Əl-Cəmi'i Rahimullahdır. Muhammed Əmən Əl-Cəmi'i Rahimullah, yəni müasir alimlərdən sayılır. Lakin vəfat eləyib şeyx. 1416-da vəfat eləyib. Yəni hicri təqvimlə 1416-da vəfat eləyib. Və şeyx özü, yəni Əhlüsünnə və Cəmanın əqidəsini müdafiə eləyən və Əhlüsünnənin mənhəcini müdafiə eləyən böyük alimlərdəndir. Və həmçinin şeyxin, rahimahullahın digər, yəni vasitiyə kitabına, İbn Teymiyyə rahimahullahın vasitiyə kitabına, tədmuriyyə və digər kitablara şeyxin şərhləri var. Həmçinin Muhammed İbn Al-Vahabın kitablarına Qavaidil Arba, Usulü Siddə və digər kitablara şərhi olan alimdir. Və həmçinin şeyx də, yəni İbn Qayyim rahimahullahın bu faydalı risaləsini də şərh eləyib. Və birbaşa risalədən başlayacağıq, birbaşa yəni şərhdən başlayacağıq. Yəni İbn Qayyim rahimallahın sözlərini götürüb və onun açıqlamasını verərək. Və Allahdan istəyirik ki, Allah Tala bizi eşidib faydalanlardan eləsin. Allah Tala bizim köksümüzün genişlənməsinə və hidayətimizin artmasına səbəb eləsin. Deməli İbn Qayyim rahimehullah buyurur ki: "Fa'azamu asbabi şerhi sadri et-tevhid ala hasabi kemalihi ve kuvvetihi ve ziyadatihi yekunu inşirahu sadri sahibihi." İbn Qayyim rahimehullah buyurur ki: "Kulun köksünün genişlenmesinin, rahatlamasının en büyük sebeplerinden birisi tevhiddir. İnsanda olan tevhiddir. Və tövhidin kamilliyinə görə, onun qəlbdə olan gücünə görə, onun artmasına görə bir o qədər də qulun köksü genişlənir. Yəni, qəlbdə nə qədər tövhid artarsa, nə qədər güclənərsə, bir o qədər də insanın köksü genişlənər. Ət-tövhidu, bu İbn Qayyim rahimallahın sözləri idi. Müəllif vurur ki, rahiməhullah, Ət-təvhidu yad'ufu və yəqva fi nəfsil əbd. Vurur ki, qulun nəfsində olan tövhid artır və azalır. Artır və azalır. Ləənnə asla təvhidi huvə l-imanu billəhi te'alə və ifraduhu bil-ibədə və təvhiduhu fi əsməhi və sıfatihi bə'də təvhidihi fi rububiyyətihi. Çünki Tövhidin əsli nədir? Tövhidin əsli Allaha imandır və ibadətdə Allahı təkləşdirməkdir və həmçinin Allahı ad və sifətlərində və həmçinin də ki, rububiyyətdə təkləşdirməkdir.
والناس يتفاوتون في هذا التوحيد وعلى حسب كماله كمال هذا التوحيد وقوته وزيادته يكون انشراح صدر صاحبه. Ve müellif buyurur ki, yani insanlar bu meselede müxtelifti. İnsanlar tövhid meselesinde müxtelifti. Yani hamısının derecesi eyni değil. Müxtelif derecelere sahipti insanlar. Ve kulun tövhidine göre, onun kalbinde olan tövhidinin gücüne göre, artmasına göre kulun köksü genişlenir. Qəlbi rahat olur. وَهَذَا شَيْءٌ يَعْلَمُهُ الْاِنْسَانُ مِنْ نَفْسِهِ Ve bunu da ki insan öz nəfsindən bilir. Her bir kəs öz nəfsində bunu bilir. Neyi bilir? زِيَادَةُ الْاِيمَانِ وَنَقْسُ الْاِيمَانِ İmanın artmasını ve azalmasını insan öz nəfsindən bilir. وَقُوَّةِ الْاِيمَانِ وَضَعْفِ الْاِيمَانِ Ve iman ne kadar güclenir, ne vaxt güclenir, Nə vaxt zəifləyir, bunu insan öz nəfsində bilir. Və quvvəti təvhidikə və da'fihi. Və sənin təvhidin gücləndiyin zaman, sən bunu öz nəfsində bilirsən. Və həmçinindəki zəiflədiyi zaman da sən bunu bilirsən. Ləv dərəsəl insanı əhvalə nəfsihi fi kulli ləhzatin yudriku zəlik. Əgər deyir ki, insan gün ərzində, səhərdən axşama qədər bütün anlarını, Bütün dəqiqələrini nəzarət altında saxlayarsa, baxarsa ki, halı necədir? Aleyhisselam. Yəni, o dərk edər ki, həqiqətən də yəni, onun imanı, tövhidi artır və azalır. Və insan özü bunu bilir. Hədihi əradun tə'təri kulli insani. Və hər bir kimsə əlbəttə yəni, öz nəfsində bunu dərk edir. Sadəcə, İnsana düşən nədir? İnsan buna nəzarət eləməsi. Bunu nəzarət altında saxlaması. لِأَنَّ الْقُوَّةَ وَالضَّعْفَ لَهُمَا أَسْبَابًا Nəyə görə insan bunları bilir? Çünki imanın güclənməsinin və zəifləməsinin səbəbləri var. Buna görə. İnsan bunu hiss eləyir, dərk eləyir. İmanı artdığı zaman bilir. Və imanı azaldığı zaman da həmçinin bilir. Zəifu təvhid və nuqsan təvhid. Və həmçinindəki insan təvhidinin artmasını və azalmasını və həmçinin təvhidin zəifləməsini bunu insan dərk edir. Zəifu iman və nuqsan iman el-maasi və el-i'rad an Allah subhanahu və taala. Əlbəttə ki, ümumi olaraq insanın imanının azalmasının Və naqisləşməsinin səbəblərindən nədir? Allahdan üz döndərmək, Allahın zikrindən üz döndərmək və günahlar. Və əsbəb-ü quvvətil imani və quvvətil təvhidi və ziyadətul imani və ziyadətul təvhid əttaətu vəl-imtisəl. Və həmçinindəki imanın artmasının, güclənməsinin, təvhidin güclənməsinin səbəbləri nədir? İtaətlər. Və əmirləri yerinə yetirmək. İtaətlər və əmirləri yerinə yetirmək. İzə kənəti ta'atu alə vəfqi mə cəə bihi Rasulilləhi s.a.v. Həmçinindəki itaətlər Peyğəmbər s.a.v.in gətirdiyi şəriətə müvafiq olarsa iman artır. Deməli, əgər itaət və yaxud da ki əməl, salih əməl, əgər Peyğəmbər s.a.v.in gətirdiyi şəriətə müvafiq deyilsə, o imanın artmasına təsir olmayacaq. Nəhnu nəzkuru ma'a quvvəti təvhidi və da'fi təvhid. Quvvəti l-iman və da'fi l-iman li-anna l-imana tilka l-haqiqatu l-lati fi-n-nəfs. Haqiqatuha ta'zimu Rabbi subhanahu wa ta'ala və mahabbatu Allahi və ta'zimu awamirihi. Bizdir ki, yəni İbn-i Qeym rahimullah dedi ki, insanın köksünün genişlənməsinə səbəb olan Ən böyük səbəb tövhiddir. Bizdir ki, tövhidin güclənməsi ilə və imanın artması ilə yanaşı, tövhidin zəifləməsini və imanın naqisləşməsini zikr elədik. Nəyə görə? Çünki iman özü insanın nəfsində olan həqiqətdir.
İman özü insanın nəfsində olan həqiqətdir və bu da nədir? Allah təalanı təzim etmək, Allahı sevmək və onun əmirlərini təzim etmək. Hədihil umur tuntecu ifradullahi ta'ala bil ibadə və ədəmul iltifəti ilə sivə və ifraduhu fi əsməhi və sıfatihi və ifraduhu fi rububiyyətihi və zəlikə hul iman. Və bundan artıq nə ortaya çıxır? Yəni, qul əgər Rəbbini təzim edərsə, Allahı sevərsə, onun əmirlərini təzim edərsə, bundan sonra nəticə olaraq nə ortaya çıxır? Nəticəsi nədir? Qulun ibadətlərində Allahı təkləşdirməsi. Qul ibadətlərində Allahı təkləşdirər və Allahdan başqasına üz tutmaz. Və Allahı adlarında və sifətlərində və onun rububiyyətində təkləşdirər. Və elə iman da budur. Ona görə Allah təala Quran-ı Kərimdə nə buyurur? Fəmən şaraha Allahu sadrahu lil İslam fəhuvə ala nurin min Rabbih. Allah təala buyurur ki, Allah kimin köksünü İslam'a açarsa, o Rəbbindən olan bir nur üzərindədir. Mən şaraha Allahu sadrahu lil İslam ala nurin min Rabbih subhanahu wa ta'ala. Faqad nawara Allahu qalbahu. Bəli. Kim Allah təala kimin köksünü İslam'a açıbsa, onu İslam'a hidayət edibsə, artıq Allah təala onun qəlbini nurlandırıb. Və o Rəbbindən olan bir nur üzərindədir. Ya'budullaha ka'annahu yara Allah min şiddatil muraqaba. O qədər Allahı öz nəzarətində hiss edir ki, hətta Allahı görürmüş kimi ibadət edir. Və yurzaqul unsa billahi ta'ala. Və bununla da artıq nədir? Allahla olan ünsiyyəti artır. Allah təala ona özünlə olan ünsiyyətdən ləzzət almağı ona ruziləndirir. Ona bu ruzunu verir. Ki qul Allaha olan ünsiyyətindən rahatlıq tapır. Fəidə ətərathu əradun bəşəriyyətun ləbuddə minhə əhəssə bil vəhşəti. Nə vaxt ki deyir ki, ona imanının zəifləməsinə səbəb olan bir şey toxunarsa, yəni başına gələrsə, günahdır və yaxud da ki başqa bir şeylər, anında deyir ki, bu uzaqlığı hiss edir. Anında hiss edir ki, artıq bu əməl Allahla özü arasında olan ünsiyyətə nəyinədir? Toxundu. Aydındır. Yəni, Allahla arasında olan uzaqlığı hiss edər. Və fərrə iləllahi liyuxallisahu min şərri nəfsihi və həvə. Və anında həmin qul Allaha tərəf qaçar. Ki Allah təala onu bundan xilas eləsin. Bundan qorusun. Və nəfsinə tabi olmaqdan qorusun. Və Allah təala Quran-ı Kərimdə buyurur ki, Fəmən yuridilləhu ən yəhdiyəhu yaşrax sədrahu lil-İsləm. Kim Allah təala kimin hidayət olmasını, yəni doğru yola gəlməsini istəyərsə, onun köksünü İslam'a açar. Yəni İslamla qəbullanar. Və mən yurid ən yudilləhu yəcəl sadrahu dayyqan haracan kəənnəmə yəssa'adu fissəmə. Və Allah təala deyir ki, kimi də azdırmaq istəyərsə, onun köksünü dar və sıxıntılı edər, sanki göyə çıxırmış kimi. Və bu, yəni ilk səbəbdir ki, insanın köksünün genişlənməsinə ilk səbəb insanda olan tövhiddir. Fəmən yuridilləhu ən yəhdiyəhu. Və ayədə Allah təala nə dedi? Dedi ki, Allah təala kimi hidayət etmək istəyərsə, onun köksünü İslam'a açar. Mən yuridilləhu hidayətəhu bil hidayətəyin. Yəni, Allah təala iki hidayətlə qulunu hidayət eləyir. İlk öncə necə? Hidayətul irşədi və dəlaləti və bəyən. Allah təala ona doğru yolu, haqqı ona göstərir. Bəyan eləyir, açıqlayır. Və ikincisi də ki, hidayəti təvfiqi və ilhəm. Allah təala onun qəlbinə İslam'a sevgi qoyur.
hidayətə sevgi qoyur. Yəni birincisini Allah Taala insanlar vasitəsi ilə sənə göstərir. Aydındır? Birincisini Allah Taala insanlar vasitəsi ilə başda peyğəmbər sallallahu əleyhi və səlləm və sonra digər insanlar vasitəsi ilə Allah Taala bir kimsənin hidayət olması üçün onu göstərir. Yaşrah sadrahu lil İslam və Allah Taala qulun köksünü İslam'a sevgi ilə açır. Və yuhibbul İslam və artıq qul İslamı sevir. Və yafrahu bil İslam illəzi huwa el istislam vel inqiyad. Yəni artıq qul İslamla sevinir. Hidayət olunduğuna görə, müsəlman olduğuna görə nəyinir? Sevinir. O İslam ki, nədir? Təslim olmaqdır və boyun əyməkdir. Yara min nəfsihi məhəbbətəl İslam. Artıq deyir ki, qul öz nəfsində görür ki, o İslamı sevir. Müsəlman olduğuna görə sevinir. Və məhəbbətəl iltizam. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olduğuna görə bunu sevir. Sevinir. Və məhəbbətəl istiqamə. Və həmçinin də ki, doğru yol üzərində olduğuna görə nədir? Sevinir və bunu sevir. İza ra'a al-abd min nafsihi hadhihi al-ma'ani ma'nahu anna Allah sharaha sadrahu lil-islam wa hadahu. Əgər deyir ki, qul nəfsində bunu hiss edərsə, nəyi hiss edərsə, İslam'a olan sevgi, müsəlman olmaqla fərəhlənmək, sevinmək, doğru yol üzərindəyəm deyə buna görə sevinmək, əgər deyir ki, qul nəfsində bunu hiss edərsə, deməli Allah Taala onun köksünü İslam'a açıb. Deməli Allah Taala onun köksünü hidayət edib. Və hədihi hidayətul irşadi və dəlaləti və bəyan. Tətbəu zəlikə hidayəti təvfiqi və ilham. Yəni bunlar hamısı nədir? Allah Taalanın yəni sənə doğru yolu göstərməsidir. İnsanlar səbəbi ilə və bundan sonra da geriyə ardınca nə gəlir? Allah Taala qulun köksünə hidayəti və doğru yolu qoyur. Bi an yuwaffiqahu lil amali salih. Və bu da nədir? Allah Taala qulu salih əmələ müvəffəq eləyir. Allah Taala qulu namaza, oruca, zəkata və digər salih əməllərə müvəffəq eləyir. Və həmçinin əməllərində ixlaslı olmağa müvəffəq eləyir. Və peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabe olmağa müvəffəq eləyir. İz la qabula lil a'mali illa bi amrayn ma'an ikhlasul amali lillahi ta'ala bihaythu la yashubuhu shay'un min ar-riya wa hubbu shahwati wadh-dhuhur wal-buruz walakin yuridu wajha Allah wahda wa yakunu dhalika al-amalu wifqa ma ja'a bihi rasulullah sallallahu alayhi wa sallam yuwaffiquhu ila dhalik. Va Allah subhanahu taala qulun qalbinda Peyğəmbər sallallahu aleyhi və səlləmə olan tabiçiliyə olan sevgini qoyur və elə insanın əməli də bu iki şeylə qəbuldur. İnsanın əməli də bu iki şeylə qəbul olunur ki, ibadətlərində ixlaslı olması, yalnız Allah üçün əməl etməsi, yəni orada heç bir riya yoxdur, nə şöhrət, nə aşkara çıxmaq, nə insanların onu tanıması, bu cür şeylər yoxdur. Yalnız Allahın üzünü istəyir. Allahı görməyi istəyir. Və həmçinin də ki, bu əməl Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olur. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olur. Əmmə mən yuridu ən yudilləhu və əmsəkə ənhu təvfiqə və xəzələhu və ləm yu'inhu alə nəfsihi və şeytanihi. Amma Allah Taala kimi azdırmaq istəyərsə, baxın, kimi azdırmaq istəyərsə, onun müvəffəq eləməz. Müvəffəqiyyətini ondan saxlayar və ona öz nəfsinə və şeytanına qalib gəlməyə yardım etməz. Yəcəl sadrahu dayyqan həracan kəənnəmə yasa'adu fissəmə. Allah Taala o kimsənin köksünü dar və sıxıntılı edər. Sanki göyə çıxırmış kimi. Yara fi imtisalil ma'murati və ictinabil menhiyyat su'ubatan şedidatan. Artıqdır ki, insan nəfsində əmrləri yerinə yetirib qadağanlardan çəkinməyi ağır bir şey görür. Kimə necə bu
əməli tərk edeyim, namaza gəlim. Mən bu cəmaatı necə tərk edeyim? Bu əməli necə tərk edeyim? Aydındır? Çətin görür. Lə yara min nəfsihi əl-inşirah. Köksündə heç bir İslama sevgi, İslama açılma görmür. Liyemtəsilə və yə'mələ və yəntəhi əmmə nuhi ənhu. Yəni, köksündə bu əməlləri, özünün qadağan olan etdiyi əməlləri tərk etməyə, bunlardan uzaq durmağa və Allahın əmirlərini icra etməyə heç bir hidayət görmür, müvəffəqiyyət görmür. Bəl yara hədihi quyudən sa'bətən. Əksinə onun gözündə bunlar nədir? Şəriyyətin əmirləri və şəriyyətin qadağanları onun gözündə nədir? Yəni, bərk bir, qalın bir, elə bir ki, ipdir. Kəndirdən ipdir ki, yəni, bundan çıxmaq mümkün deyil. Təqayyədə və təfti alə hürriyyətihi və insaniyyəti. Yəni, artıq elə bir çətin şeydir ki, bu, yəni, sanki insanın azadlığını, insaniyyətini əlindən alır. Bu cür görür. İslama bu cür baxır ki, yəni, əgər mən ibadətə başlasam, məscidə geçsəm, o olmaz, bu olmaz, toya getmə, ona qulaq asma, bunu eləmə, deməli, bu insanın azadlığını əlindən almaqdır. Bu cür görür, çətin görür və bu da ki, Allah-Talanın qulunu müvəffəq etməməsidir. Yuridu ən yutliqə hədə huvə dayaə fəizə rəəl insanu min nəfsi hədəl mə'nə və vəqafə hədəl məvqifə fəaləyhi ən yubədirə bil firari iləllahi liyuxallisahu və ən vəffəqəhu Allahü subhanəhu fi hədihi zurufi iləl firari iləyhi və vəffəqəhu təvfiqan. Əgər de ki, insan nəfsində bu cür halları görərsə, dərhaldir ki, Allaha tərəf üz tutsun. Allahdan istəsin ki, Allah təala onu bundan xilas eləsin, bu əməllərdən və onu bu çətin vaxtlarda hidayətə müvəffəq eləsin. Və in ləm yuvaffiqhu dallə və da'a. Və əgər Allah təala onu müvəffəq etməzsə, qul azğınlıq içərisində olar və zay olar. Həkəzə səbəqə fi ilmilləhi subhanəhu və tealə. Və artıq bu da Allahın əzəli və əbədi olan elmində də bu cürdür. İnsan haqqı qəbul etməyəcək. Və məktubun indəhu mən yuvaffiq, mən yuvaffaq. Və həmçinindəki Allah təala dərgahında kimin müvəffəq olması? Allah dərgahında bu da yazılıb. Və yulhəmu və yə'məlu və yəşrahu sadrahu lil-İslam. Allah təala kimə hidayəti göstərəcək, kimə müvəffəq edəcək, kim əməl eləyəcək, haqqı qəbul eləyəcək, hidayət üzərində olacaq? Həmçinin bu da Allah dərgahında yazılıb. Və yuhibbu l-İslamə və əhləl-İslam. Bu kimsə İslamı və müsəlmanları sevir. Və huvə və mən huvə bil-əks. Həmçinindəki bunun əksi olan kimsə. Kulli zəlikə səbiqun fi ilmilləhi tealə və kitabihi səbiq. Ənnənə lə nə'ləm hədə sirrə və nəhnu mutaləbunə bi zahiri şəriə. Və biz bu Allah qədərgahında olan bu sirri bilməsək belə, bizdən tələb olunan nədir? Şəriətə əməl etməyimiz. Şəriətin əmirlərinə və qadağanlarına əməl etməyimiz. Əleynə ən nətlubə minə Allahi subhanəhu əl-hidayətə fi kullu ləhza. Hər bir halımızda Allahdan doğru yol istəməliyik. Doğru yol üzərində olmağı istəməliyik. İz qad yəkunu minəl əsbəbi lən yuxallisallahu əbdəhu mimmə təvarrata fihi. Ola bilsin ki, elə bir vaxtda Allahdan hidayəti istəyərsən ki, Allah təala düşdüyün günahlardan səni xilas edər. Əl-iqsəru minəd-dua vəl-lücu'u iləllah kəmə səyəti fi əsbəbi inşirahi sadr. Və həmçinin duanı çoxaltmaq və Allaha tərəf üz tutmaq, Allahın qarşısında zəlil olmaq da bu barədə də həmçinin köksün genişlənmə səbəblərindən digər səbəblərdə danışacağıq. Və İbn-i Qeym Rahim Allah buyurdu ki, Əl-huda və təvhidu min əazami şərhi sadr. Hidayət, doğru yol və təvhid köksün genişlənməsinin ən böyük səbəblərindəndir. Ən böyük səbəblərindəndir. Əl-huda ləzi huvə duddu dolələ. Yəni, hidayət dediyimiz zaman qəst olunan nədir? Zəlalətin əksi.
huwa sıhhatul mutabaa. Və bir mənada da buna deyilir ki, yəni tabiçiliyin doğruluğu. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabiçiliyin və şəriətə tabiçiliyin doğruluğu, səhihliyi. Əl-huda ziddü-dəlalə. Və həmçinin hidayət də zəlalətin, azğınlığın əksidir. Və təvhidu ziddü-şirk binəvəyhi. Və həmçinin tövhid də şirkin əksidir. Və təvhidu min əzami əsbabi şərhi sadr. İn şərha sadruhu izə vəfəqəhullah. Və tövhid qulun köksünün genişlənməsinin ən böyük səbəblərindəndir. Və əgər Allah Tala onu müvəffəq edərsə, tövhidlə qulun qəlbi köksü genişlənər. Fəvəhədə Allaha fi ibadətihi və Allahı ibadətlərində, rububiyyətində təkləşdirər. Tövhid-i rububiyyəti ləzi huvə tövhidul fitrati vəl aql. Yəni, rububiyyət tövhidi, yəni o tövhiddir ki, fitrətdə və ağılda olan tövhiddir. Və cəəşşər'u müəyyədən li zəlikə, thümmə ətbə zəlikə bi tövhidil ibadə. Yəni, şəriət, belə deyək ki, bununla gəldi, yəni buna tərəfdar olaraq gəldi, bu rububiyyət tövhidinə və bunun ardınca da nəyi qeyd elədi? Ardınca da uluhiyyət tövhidini qeyd elədi. Və əlbəttə ki, insanda rububiyyət tövhidinin sadəcə rububiyyət tövhidinin olması insana fayda vermir. Və labüddür ki, insan uluhiyyət tövhidini də həyata keçirsin. Yəni, insanda sadəcə rububiyyətin olması insanı oddan qurtarmır. Yəni, rububiyyət tövhidi nədir? İnsanın iman gətirməsi ki, Allah Talanın ruzi verən, yaradan, öldürən, dirildən olmasına, hər bir şeyə qadir olan olmasına iman gətirməsidir. Lakin, əgər insan bunlara iman gətirib, ibadətlərində Allahı təkləşdirməzsə, o müvahid kimsə sayılmır. Tövhid əhli sayılmır. Və buna görə də baxın, Məkkə müşrikləri, Əbu Cəhil və onun timsalında olan kimsələr, onlar Allah-Talanı rububiyyətində təkləşdirirdilər. Allah-Talanı rububiyyətində təkləşdirirdilər. Yəni, onlar bilirdilər ki, Allah-Tala ruzi verəndi, öldürəndi, diriltəndi, yağışı endirəndi. Amma bununla belə nə idilər? Kafir idilər. Bununla belə kafir idilər. İslama girməmişdilər. Nəyə görə? Çünki onlarda uluhiyyət tövhidi yox idi. Uluhiyyət tövhidi də ki, nədir? Sən öz ibadətlərində Allahı təkləşdirməyin. Və bütün peyğəmbərlərin də dəvəti bunun üzərində olub. Ki, insanların ibadətlərində Allahı təkləşdirməsi. Əgər bir kimsədə uluhiyyət tövhidi olarsa, artıq onda rububiyyət də var. Əgər bir kimsədə rububiyyət varsa, Allahın ruzu verən, yaradan, öldürən, diriltən olmasına iman edirsə, bu hələ onun müsəlman olmasına kifayət deyil. Neynə məlidir? Həmçinindəki ibadətlərində də Allahı təkləşdirməlidir. Və həzə şeyun yecibu ən yə'ləməhu kibəru taləbəti l-ilm qablə siğari taləbəti l-ilm bəl cəmi'i l-muslimin yecibu ən yə'ləmu ənəhu labuddə minəl cəmi'i beynət təvhideyn. Təvhidi rububiyyə təvhidi rububiyyəti və təvhidi l-ibədə. Və budur ki, elə bir şeydir ki, hər bir müsəlmanın bunu bilməsi vacibdir. Hər bir müsəlmanın bunu bilməsi vacibdir ki, bu iki tövhidin ikisi də olmalıdır. Yəni, həm rububiyyət tövhidi, həm çinindəki uluhiyyət, ibadət tövhidi. Yəni, sən ibadətlərində Allahı təkləşdirməyin, yalnız Allah üçün namaz qılmağın, yalnız Allah üçün sədəqə verməyin, yalnız Allah üçün qurban kəsməyin, yalnız Allaha dua etməyin, yalnız Allaha yalvarmağın, yalnız sıxıntıda olduğu zaman Allahı çağırmağın və həmçinindəki ad və sifətlərdə Allahı təkləşdirməyin. İzə təmmə lil mər'i hədə təvhidi, thümmə həsələ ləhul hudə, ittibə hədiyi Rasulilləhi sallallahu aleyhi və sələmə bizəlikə, yəxsulu ləhu inşirahu sadrihi əzamı inşirah. Əgər deyir ki, bir kimsədə bu tövhid olarsa, yəni rububiyyət tövhidi və uluhiyyət tövhidi olarsa, baxın, və bunun ardınca qul
doğru yol üzerinde olarsa, hidayet üzerinde olarsa ve Peygamber sallallahu aleyhi ve sellemin sünnesine tabi olarsa, beləliklə deyir ki, onun köksü en büyük genişlenmekle genişlenir. En büyük genişlenmekle insanın köksü genişlenir, rahat olar. Ve ona göre en büyük sebep nedir? Yani insanda tövhidin olması. Ve şirku kema meselne ve dalal kema eşarna min a'zam esbabi dayqi sadri ve inhiracihi. Ve elece de ki şirk ve zalalet, azgınlık insanın köksünün daralması için en büyük sebeplerdendir. En büyük sebeplerdendir. Şirkin bütün növləri daxildir. Böyüyü, kiçiyi, hamısı ora daxildir. Ve hemçinin zelalet, azgınlık, insanın haqqa muhalif olması, haqqa karşı müharibə eləməsi, zelalet içerisinde olması, bunlar hamısı Allah korusun insanın köksünün daralması üçün, sıxıntı içerisinde olması üçün en büyük sebeplerdendir. Men allaqa qalbahu bi ghayri Allahi Teala yakhafu min hada ve yahzaru min zaka ve yercu zeydan ve yakhafu amran ve yahlifu bi Halidin ve hakeza muwazzi'un beyn ibadillah. Deyir ki insan kalbi Allah'tan gayrisine bağlıdır. Bundan korkur, filan kesten çekinir, filan kese ümid edir. Veyahut da ki filan kesten korkur, veyahut da ki kimese and içir. Yani artık ibadetler Allah'ın qulları arasında bölünüb. Yani bu ibadetlere haklı olan Allah'dır. Ümid etməyin, qorxmağın, çekinməyin, and içməyin. Bunlar hamısı Allah'a aiddir. Ama insan ne edir? Artık qəlbi Allah'tan başkalarına bağlıdır. Kimdənsə qorxur, kimdənsə həzər edir, çekinir. Elə bil ki, sanki bütün zərər onun əlindədir. Yox, zərəri də, faydanı da verən Allahdır. Və kimdəsə olan şeye ümid eləyir. Yəni, sanki ruzi onun əlindədir. İnsan ondan nəsə gözləyir, nəsə umur. Bu insanın tövhidində xələldir. Və həmçinin kimdənsə qorxur. Elə bir qorxu ki, Allah qorusun, yəni şirk dərəcəsinə çatan bir qorxudur. Və həmçinin insanlara and içir. İnsanlara and içir. Dədəsinə, babasına və yaxud da ki, başqa şeylərə. Cinlərdən, insanlardan qorxur. Alatalanı sevgidə, qorxuda və ümiddə təkləşdirmir. Alatalanı sevgidə, ümiddə və qorxuda təkləşdirmir. Və eşitdiyi hər bir şeyin ardınca gedir. Doğru yolu, Peyğəmbər sallallahu aleyhi ve səlləmin sünnəsini, hidayət yolunu axtarmır. Nə namazında, nə də ki digər ibadətlərində. Peyğəmbər sallallahu aleyhi ve səlləm necə namaz qılıb? Öyrənim. Nətər qılıb? Necə qılıb? Öyrənmir. Və həmçinin də ki digər ibadətlərində. Mən ubtiliyə bi hədə dəi usibə bi a'zami əsbəbi dayqi sadri və nihiracihi. Əgər bir kimsə bu xəstəliklə mübtala olubsa, bu artıq deyir ki, insanın köksünün daralmasına en büyük səbəblərdəndir. En büyük səbəblərdəndir. Daimən huva fi haracin fi dıqin. Və daima deyir ki, görərsən ki, həmin kimsə nədir? Sıxıntı içərisindədir, problemlər içərisindədir. Hansı qapıya üz tutur, o qapı üzünə bağlıdır. Hansı işə əl atır, əli boş qaydır. Bunlar hamısı Allah korusun, yəni şəriətə müxalif olmağın cəzasıdır. لِأَنَّ مَحَبَّتَهُ مُوَزَّعَتٌ وَخَوْفُهُ مُوَزَّعٌ وَاتِّبَعُهُ مُوَزَّعٌ لَمْ يُوَحِّدْ اِتِّجَاهَهُ فِي سَيْرِهِ اِلَى اللّٰهِ Çünki deyir ki, bu kimsənin sevgisi insanlara bölünüb. Sevgisi, məhəbbəti Allaha deyil, Allahın şəriətinə deyil, Peyğəmbər sallallahu aleyhi ve səlləmin sünnəsinə deyil. İnsanlara bölünür, insanları sevir, insanlardan qorxur. Deyir ki, şeyhim mən görür, qorxur ondan. Bu zikirləri eləməsəm, deyir, məni cəzalandırar. Baxın, insan Allahdan qeyrisindən qorxur. Və həmçinin ümidi
və yaxud da ki, tabi olmağı, ona əmr olunub ki, şəriətə tabi olsun, amma deyir ki, yəni, mənim şeyxim belə deyir, mənim məzhəbim belə deyir, mənim filanım belə deyir. Amma sənə əmr olunub ki, Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsinə tabi olasan. Və o kimsə Allaha tutduğu seyrində Allahı təkləşdirməyib. Allaha tutduğu seyrində, yolunda Allahı təkləşdirməyib. Və buna görə də deyir ki, daima nədir? Sıxıntı içərisindədir və köksü dardır. Köksü daralıb. Və şeyx deyir ki, Allahdan bizim və sizin üçün salamatçılıq diləyirik. Və İbn Qeyyim Rahimullah buyurur ki, həmçinin insanın köksünün genişlənməsinin ən böyük səbəblərindən iman nurudur. İman nuru. Ən-nuru ləzi yəqdifuhu Allahu subhanahu wa ta'ala fi qalbil abd. Yəni, bu nur ki, Allah tala bu nuru qulun qəlbinə qoyur. Allah tala bu nuru qulunun qəlbinə qoyur. Həzən nuru nurul iman. Və bu da ki, nədir? İman nurudur. Həzən nuru innəmə yəxsulu izə qavyəl iman. Bu nur nə vaxt Allah tərəfindən qoyulur? O vaxt ki, iman gücləndiyi zaman. Allah tala sənin özünə üz tutduğunu, özünə tərəf yönəldiyini gördüyün zaman. Allah tala bu nuru sənin qəlbinə qoyur. Əl-imanu ləhu nurun, və ləhu ta'mun, və ləhu ləzzətun, yətəzəvvəqul insanu ta'məl iman. Və həqiqətən iman nurdur və imanın ləzzəti var, imanın dadı var və qul bu imanla ləzzət alır. Bunun dadını hiss edir. Və yunəvvəru qalbuhu binuril iman. Və qulun qəlbi bu nurla nurlanır. Kullu zəlikə idə sahə imanuhu. Və bunların hamısı nə vaxt hasil olur? Əgər qulun imanı doğru olarsa, səhiy olarsa. Deməli, yəni, əgər iman doğru olmazsa, yəni, hidayət doğru olmazsa, insanın qəlbi nurlanmaz. İnsan imanından ləzzət almaz. İmanın şirinliyini dadmaz. Və görsən ki, bəzən görsən ki, elə müsəlmanlar var, görsən namaz qılır, hətta neçə ildir namaz qılır. Deyir ki, kim gedib gəlib ora? Yəni, bu səhi iman deyil. Ona görə də o namazından, ibadətindən o imanın ləzzətini dadmır. Yəni, bəlkə də görsən ki, 50 ildir namaz qılır. Amma desən ki, imanın ləzzətini dadmısanmı sən? Tövbə eləməyin, Allaha qayıtmağın, Allah qarşısında zəlil olmağın, ləzzətini dadmısanmı sən? Yəni, o belə şeyləri başa düşməz. Ona görə nə qədər iman səhiy olarsa, deməli, bir o qədər də insan imanından ləzzət alar. Bir o qədər də Allah tala onun qəlbinə nur qoyur. Ləl imanul müddəə. Yəni, iddia olunan iman yox. Ki, mən möminəm, mən müsəlmanam, mən heç kimə əziyyət verməmişəm, heç kimin toyuğuna qış eləməmişəm, yox. İddia olunan iman yox, həqiqi iman. Bəlil imanul həqiqi. Əlləzi əlimə Allahu minhu imanəhu. Artıq bu imanı Allah tala özü bilir. Allah tala bilir ki, həqiqi imandır və ona nuru verir. Onun qəlbinə nuru qoyur. Və hədihil umuru bin nisbəti lənə nəhnu nəhki. Deyir ki, bu şeyx deyir, subhanallah, baxın şeyxin təvəzzükarlığına. Deyir, bu şeyləri deyir, biz sadəcə danışırıq deyir. Biz bunları yaşamamışıq, subhanallah. Biz bunları danışırıq deyir. Lakin deyir ki, İbn-i Qeym Rahimallah bunu yaşayan insan olaraq danışır. Bu şeyləri dadan olaraq, dadan bir kimsə kimi danışır. Yəxussu hədəl mə'nə fi nəfsihi, rahiməhullah. İbn-i Qeym Rahiməllah deyir ki, öz nəfsində bu mənaları, bu şeyləri dərk edirdi, hiss edirdi bunları. Biz sadəcə deyir ki, danışırıq belə, söhbət edirik yəni. Fəinnəhu yəşrahu sadra hədən nur. Həqiqətən bu nur insanın köksünü genişləndirir. Və yuvəssi'uhu, və həmçinin insanın köksünü yəni rahatlaşdırır. Və yarad dünya indəhu leysə bir şey. Artıq bu qəlb sahibində, bu kök sahibinə görə dünya heç bir şeydir. Dünya boş bir şeydir. Lə yara zəxarifə dünya. Yəni, dünyanın bərbəzəyi
onu aldatmır. Ve ne'imiha ve azabiha ve meşakiliha ve dünyanın nimetleri, dünyanın problemleri, dünyanın çetinlikleri ona hiçbir zarar vermir, ne de fayda vermir. Yani onu esas olan işten alıkoymur. Kullu zalika la yarahu şey'en. Bunların hamısını boş bir şey görür insan. Li'ennehu irtabata bi nurul iman. Çünkü artık deyir ki onun kalbi iman nuru ile bağlanıp. Ve hada nuru yarbituhu Allahu yarbituhu billahi subhanahu ve taala. Ve bu iman, daha doğrusu kalbe koyulan bu nur artık kulu Allah'la bağlayır. Allah'la bağlayır. Ve o başına musibet geldiği zaman bilir ki Allah'tandır. Ruzisi kesildiği zaman bilir ki Allah Teala'nın bölgüsüdür. Günahlarımdandır. Qayıdır tövbeye. İbadetlerini artırır. İtaatlerini artırır. فَاِنَّهُ يَشْرَحُ الصَّدْرَ هَذَا النُّرُ فَاِنَّهُ يَشْرَحُ الصَّدْرَ وَيُوَسِّعُ وَيَفْرَحُ الْقَلْبَ اَوْ يُفْرِحُ الْقَلْبَ Ve heyyeten deyir ki bu nur kulun köksünü genişlendirir, rahatlatır ve onun kalbini ferahlendirir. Daimen fima beynehu ve beynallahi fi ferahin ve sururin. Bu kimsenidir ki daima Allah'la arasında ferahli, sevinçek görersen deyir. Daima sevinç içerisindedir. Yani ister musibet gelsin, ister nimet içerisinde olsun. Ve in kana fima yabdu lin-nasi huwa fi dhiq. Hatta deyir ki insanlara elə görsənə bilər ki o sıxıntı içərisindədir. Amma öz nəfsində nədir? Öz nəfsində Allahla arasında o sevinç içərisindədir. Qad yakunu fi faqrin fi dhiqin wa fi tasallutul a'da'i alayhi kama huwa hasilun fi kathirin minal muslihin minal anbiya'i wa warasatul anbiya kathiran ma يمتحنهم الله سبحانه وتعالى بأن يسلط عليهم أعداءهم ولكن في الوقت نفسه يرون في أنفسهم محبة لله وسرورا. Ve der ki nece ki bu salih kişilerin başına gelen bir şeydi. Peygamberlerin ve peygamberlerin ardınca gelen kimselerin başına gelen bir şeydi ki görersen ki der ki zahiren nedir? İnsanlar onu kasıp görürler. İnsanlar onu sıkıntı içerisinde görürler. İnsanlar onu dar bir hayat sürdüğünü hissedirler, kenardan bakanlar. Ama hakikatte ne deyir? Hakikatte o Rabbi ile arasında sevinç içerisindedir. Bundan sevinir, ferahlenir. Onun halı hoştu. Aydındır. Ve olabilir ki necə ki peygamberlere ve peygamberlerin ardınca gedən alimlərə gəldiyi kimi Allah Teala o kimsələri imtihan edə bilər. Xəstəliklə, kasıblıqla, bəlalarla imtihan oluna bilər. Amma bu onun sıxıntı içərisində olması demək deyil. Bu onun dar həyat sürməsi, köksünün dar olması demək deyil. O Rəbbi ilə arasında köksü genişdir. Sevinç içərisindədir. Baxın, İbn-i Teymiyyə Rahimallahın yani o həbsxanada olduğu zaman qissəsini rəvayət edirlər burada. Və İbn-i Qeym Rahimallah bunu rəvayət edir. Deyir ki, عندما كان يعذب ويسجن يقول جنتي في صدري ماذا يعمل أعدائي nefyi siyahatun ve sicni halvetun ve katli şehadetun. İbn-i Teymiyyə Rahimallah buyurur ki o vaxt ki ona əzab olunurdu həbsxanadayken deyir ki cennetim mənim köksümdədir. Cennetim mənim köksümdədir. Mənim deyir ki mənim düşmənlərim mənə nə edə bilər ki? Mənim deyir ki sürgün edilməyim yer üzerinde seyahatti. Ve benimdir ki türmeye atılmağım Rabbimle tek kalmaqdı. Xelvette olmaqdı. İbadete çekilmekti. Ve beni öldürseler de ne deyim? Ben Allah yolunda şehadetteyim.
Allah yolunda şehadetteyim. Ve hel ya'melul a'da'u ekser min hada? Ve deyir ki, düşmənlər bundan artıq nə edə bilərlər ki? Heç nə. Heç nə edə bilməzlər. Ya onu öldürəcəklər, inşallah şəhidlərdən olacaq, ya sürgün eləyəcəklər, yer üzərini səyahət eləyəcək, ya da ki, həbsxanaya atacaqlar, o da ki, Rəbbi ilə tək qalmaqdır. Rəbbi ilə ibadətə çəkilməkdir. Əl-qismətü thülasiyyə leysə hünəkə şeyun əxar. Yəni, bu üçündən biridir. Başqa bir şey yoxdur. İmmə ən yunfə və immə ən yusən və immə ən yuqtəl. Ya öldürəcəklər, ya sürgün olunacaq, ya da ki, həbsxanada qalacaq. Və fil həaləti kullihə fəhüvə fi cənnətihi. Hər bir halda nədir? Yenə də o cənnəti axtarır. Və onun cənnəti də nədir? Mənim köksümdədir. Və lə yeduxulul abdu cənnətəl əxirəti həttə yeduxulə cənnətəd dünyə. Və ona görə də İmtiyyəm Rahimullah başqa yerdə nədir? Biraz səsküyü çoxaldı orada. O bir şeylərə sonra baxarsınız. Zəhmət olmasa oturun. Deməli, İmtiyyəm Rahimullah başqa bir yerdə nə deyir? İmtiyyəm Rahimullah buyurur ki, deyir ki, qul dünyanın cənnətinə girmədən ahirətin cənnətinə girməz. Dünyanın cənnətinə girmədən, dünyada cənnət var, ona daxil olmadan ahirətdəki cənnətə daxil olmaz. Ahirətdəki cənnətə daxil olmaz. Və şeyx Muhammed Əmən Əl-Cəmi Rahimullah yəni bunu açıqlayırdı ki, yəni nədir burada qəsd olunan? Yecidu ləzzətən fi taətillə. Allaha itaətdə ləzzət almaq. Allaha itaətdən insanın ləzzət duyması. Allaha ibadətdən və onunla olan ünsiyyətindən ləzzət duyması. Köksünün genişlənməsi və bütün çətinliklər onun gözündə nədir? Heç nə. Dünyanın bütün çətinlikləri, yorğunluqları, məşəqqətləri, problemləri onun gözündə heç nədir. Yara nəfsəhu ki, ənəhu fi cənnətin və huva fi dünyə. Yəni, o deyir ki, dünyada ikən özünü cənnətdəki kimi hiss eləyir. Və bə'də zəlikə yedxulul cənnətəl əxirə. Və sonra da deyir ki, ahirətdəki cənnətə daxil olacaq. Və sonra İbn-i Qeym Rahimullah buyurur ki, فَإِذَا فُقِدَ هَذَا النُّرْ مِنْ قَلْبِ الْعَبْدِ ضَاقَهْ وَحَرَجَ وَصَارَ فِي أَضْيَقِ السِّجْنٍ وَأَصْعَبِهِ Və deyir ki, əgər bu iman nuru dedik də biz, qəlbdə olan iman nuru, əgər deyir ki, bu quldan alınarsa, qulun köksündən gedərsə, qulun köksündə iman nuru olmazsa, köksü daralar, sıxıntı içərisində olar, hətta sankidir ki, o kimsə ən dar və ən çətin türməyə atılmış kimsə kimidir. Qad yakunu fima yabdulin nasi fi na'imin fi rahatin, həmçinin də əksi olaraq nədir? İnsanlara elə görsənər ki, ətrafdan baxanlar deyər ki, nemət içərisindədir. Cah-calal içərisində yaşayır, evləri var, maşınları var, amma həqiqətdə nədir? Köksü dardır. Həqiqətdə köksü sıxıntı içərisindədir. Deməli, həqiqi köksün geniş olması, rahatlanması, yəni insanın, belə deyək ki, həqiqi həyat sürməsi onun köksünə görədir. Onun zahirdə olan yaşayışına görə deyil. Ola bilər ki, insanlar onu yaxşı həyat sürdüyünü zənn eləsinlər. Onun evi var, maşını var, bağları var. Desinlər ki, yəni cəmaat da nə deyir? İnsanlar da deyir ki, yaxşı həyat sürür. Amma həqiqətdə nə deyir? Ləkin, fīmə beynəhu və beynəllahi, idə fəqədə zəlikə nur dağqa sadruhu. Və lakin əgər qulun özü ilə Allah arasında olan bu nur ondan alınarsa, onun köksü daralar. Sıxıntı içərisində olar. Və həzihi l-məani kullihə fīmə beynəl əbdi və beynəl rab. Və bu mənaların hamısı nədir? Qulla Rəbb arasındadır. Qulla Rəbb arasındadır. Yəni, nə zahirə görə insana hökum verə bilmirsən ki, onun yaxşı və ya gözəl həyat sürdüyünü, nə yenə də ki, onda olan zahiri nemətlərə görə və yaxud da ki, sıxıntılarına, çətinliklərinə görə hökum verə bilmirsən ki, onun sıxıntılı və dar həyat sürdüyünü.
وأما ما يحصل للإنسان من متع الدنيا فهذه المتع قد يحصل منها لأعداء الله الكفار ما لا يحصل لأولياء الله تعالى أي ليست هي المعرار. Ama diyor ki dünya nimetlerine geldikteyse, nazi nimetlere, yani dünya hayatının yaxşı olmasına geldikteyse bu hakiki meyar değil. Allah Teala bunu kafirlere de verir. Hatta bazen elə kimselere Allah Teala dünyanı verir ki, lakin müminlere onu vermeyeyim. Müslümanlara onu vermeyeyim. Demeli hakiki meyar, terezi bu değil. Terezi ne deyir? İnsanın Rəbbi ilə olan ünsiyyəti, qəlbində olan onur, bu meyardır. Və ət-tənə'umu bi nə'imi dünyə və ən yə'işəl insanu fi bəhbubətin minəl işi və fi sə'atin minəl həyəti əv fi dıqin kullu zəlikə leysə bi meyar. İnsanın dünya nimətinin bol olması, onun həyatının gözəl keçməsi, cah calal içerisinde yaşaması, hayatının rahat, geniş olması onun yani imanı için hakiki meyar değil. Ve leysa huwa mahallul hadis ve biz deyirik ki bunun barəsində danışmırıq. Ve innamal qadiyatu qadiyatun khassatun beynel abdi ve beyne rabbihi subhanahu ve taala. Lakin deyirik ki biz neden danışırıq? Məsələnin əsli haradır? Qulla Rəbbi arasında olan, qulla Rəbbi arasında olan o ünsiyyət. Və sonra İbn-i Qeym Rahimallah, yəni köksü genişləndirən səbəblərdən digər səbəbləri zikr edir. İnşallah ki, gələn dərslərimizdə də az-az götürərik, faydalanarıq. Allah subhanahu taala bizleri eşitib faydalanlardan eləsin. Allah subhanahu taala bizi köksü genişlenen qullarından eləsin. Allah subhanahu taala bizim qəlbimizi daima nurla dolu etsin. Allah subhanahu taala bizi haqq üzərində sabit eləsin. Və deməli nə dedik? Köksü genişləndirən ən böyük səbəb nədir? Tövhidin olması. Və həmçinin də ki bunun əksi nədir? Yəni şirk köksün daralmasına, sıxıntı içərisində olmasına ən böyük səbəbdir. Şirk və zəlalət. Və həmçinin də ki, yəni köksün genişlənməsinə səbəb olan şeylərdən, yəni iman nuru. Qəlbə verilən iman nuru və bu iman nuru ilə Allah Tala qəlbi nurlandırır və qul bu imanın ləzzətini dadır. Şirinliyini dadır və Allah Tala bu nuru səhih imana verir. Doğru olan imana verir. Sadəcə iddia yox, doğru olan imana verir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm Ənəs radiyallahu anhudan gələn hədistə buyurur ki Sələsun mən vəcədə fihinnə Men kana fihi vecede bihin halavetel iman. Yani 3 şey var ki kimdə olarsa imanın şirinliyini dadar. İmanın şirinliyini dadar. En yuhibballaha ve rasuluhu. Yani Allah ve Resulunu sevməsi, yani her bir şeyden çok sevməsi ve en yuhibbel mer'a la yuhibbuhu illa lillah ve bir kimsəni sevdiği zaman yalnız Allah üçün sevməsi. Yəni bir müsəlman qardaşını və yaxud da ki həyat yoldaşını, övladını və yaxud da ki bir kimsəni sevdiyi zaman yalnız Allah üçün sevməsi və ən yəkraha ən yəuda iləl küfri kəmə yəkrahu ən yəuda ən yulqa finnar və həmçinin oda atılmağı xoşlamadığı kimi cahilliyyə də qayıtmağı xoşlamaması. Yəni necə ki oda atılmağı sevmir, xoşlamır, eləcə də ki cahilliyyəyə qayıtmağı, cahilliyyə dövrünə qayıtmağı sevmir. Və həmçinin dedik ki, yəni qəlbdə olan bu iman nurunun getməsi insanın köksünün daralmasına ən böyük səbəblərdəndir. Subhanakallahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt,
Estağfiruke ve etubu ileyk. Allah senden razı olsun. Amin cümlemiz.